Azərbaycan ordusunun baş qərargah rəisi general-polkovnik Kərim Vəliyevin İtaliyaya rəsmi səfəri davam edir. Müdafiə Nazirliyindən bildirilib ki, səfər çərçivəsində Kərim Vəliyev, bu ölkənin hazırda silahlanma üzrə baş direktoru vəzifəsində xidmət edən general-leytinant Luciano Portolano ilə görüşüb. Görüşdə hər iki ölkə arasında hərbi texniki əməkdaşlığın daha da genişləndirilməsi və bir sıra digər məsələlər müzakirə edilib. Tərəflər əməkdaşlığın bundan sonra da uğurla davam etdiriləcəyinə əminlik ifadə ediblər.